Salam əziz izləyicilər və müəllimlər. Mən Asiman Rızazadə. Bu gün sizlərlə sertifikasiya imtahanında düşə biləcək olan təhsil institutunda yaxınlarda keçirdiyi sınav imtahanlarının modelinə uyğun olaraq tərtib etdiyim ibtidai sinif müəllimləri üçün olan suallarla tanış olaq. İndi keçək suallarımıza. Birinci sualda bizə deyir ki, sıralardan hansı yalnız incə sahihli sözlərdən ibarətdir? Baxaq variantlarımıza. Deməli, xətai sözündəki ə sahihli incə, lakin i saiti de incedir, lakin a saiti kalın olduğu için variantımız yanlışdır. Elnur sözünde de u saiti kalındır. B variantında çörek sözündeki ö ve e ince saitidir. Nöksan sözündeki ö ince, a ise kalın olduğu için B variantımız da yanlışdır. Ildırım sözündeki ı saitleri, qulaq sözündeki ise u ve a saitleri her ikisi kalın olduğu için C variantımız da yanlışdır. Çiçek sözündə isə i və ə saiti, ümid sözündəki ü və i saiti incədir. Bizdən də yalnız incə saitli sözlərdən ibarət olan cərgəni istəyir. Deməli, doğru variantımız D variantıdır. Polat sözündəki o və a saiti qalın, maqnet sözündəki isə a saiti qalın olduğu üçün E variantımız da yanlışdır. İkinci sualımıza baxaq. Deyir, hansı sözə qoşulan çıxışlı xal şəkilçisi olduğu kimi tələffüz olunur? Ümumiyyətlə, sonu M və N samitləri ilə bitən sözlərə çıxışlı xal şəkilçisi dan, dən şəkilçisi artırıldıqda bu şəkilçisi fərqli tələffüz olunur. Variantlarımıza baxaq. Deməli, A variantında kitabdan sözünə qoşulan dan şəkilçisi dəyişmir, yəni olduğu kimi tələffüz olunur. Burada fərqli tələffüz olunan samit yalnız I samitidir, kitab dan formasında tələffüz olunur. Digər variantlara baxaq, deməli, səndən, səndən, anamdan, anamdan, həsəndən, həsəndən, qələmdən, qələmlə formasında tələffüz olunur. Yəni, sözlərin sonu n, m samitləri ilə bitdiyi üçün bu cür tələffüz olunur. Deməli, doğru variantımız A variantıdır. Üçüncü sualımıza keçək, deyir, hansı variantdakı sözlərin hər ikisinə sahib və başlayan şəkilçi artırdıqda sözün son samiti olduğu kimi qalır, yəni dəyişmir. Variantlara baxaq. Deməli, külək sözünə sahiblə başlanan şəkilçi artırdıqda, məsələn, küləyə, küləyin. Yəni, sözün sonundakı ki olduğu kimi qalınır, dəyişir. Çörək sözündə də olduğu kimi, yəni çörəyin çörəyə, ki samiti olduğu kimi qalınır. Deməli, A variantı yanlışdır. Tiftik sözünə sahiblə başlayan şəkilçi artırdıqda, məsələn, tiftiyin. Ç, Y əvəzlənməsi baş verir. Şərik sözündə lakin olduğu kimi qalır. Tiftik sözünə görə B variantı da yanlışdır. Tütək sözünə sahiblə başlanan şəkilçi artırdıqda sözün son samiti Ç dəyişir. Ç, Y əvəzlənməsi baş verir. Məsələn, tütəyin. Türk sözündə isə heç bir dəyişiklik baş vermir. Məsələn, türkün. Ümumiyyətlə, alınma və bir hecalı sözlərə sahiblə başlanan şəkilçi artırdıqda sözün son samiti dəyişmir. Yəni, olduğu kimi qalır. Lakin tütək sözünə görə C variantı da yanlışdır. Həlakin sözündə deməli dəyişmir, olduğu kimi qalır, həlakin məsələn. Çiçək sözündə isə dəyişdiyi üçün D variantı yanlışdır. İştirak sözündə məsələn iştirakımız gördüyümüz kimi dəyişmir, əmlak sözündə də məsələn əmlakımız dəyişmir. Bizdən də hər ikisinə deməli sahiblə başlanan şəkilçi artırdıqda sözün son samiti dəyişməyən sözləri istəyir. Y variantı doğrudur. Dördüncü suala baxaq. Deyir, hansı sıradakı sözü sətirdən sətirə keçirmək olmaz? Xatırlayaq ki, sözləri deməli sözün əvvəlində və sonunda qalan tək saiti sözün əvvəlində saxlamaq və ya sözün sonuna keçirmək olmaz. Və bir hecalı sözləri sətirdən sətirə keçirmək olunur. Variantlarımıza baxaq. Deməli, ana sözündə sözün əvvəlində tək sait qaldığı üçün A, N formasında hecalanır. Lakin sözün əvvəlində A saiti tək qaldığı üçün onu sətirdən sətirə keçirmək mümkün deyil. B variantında deməli, ilan sözündəki İ saiti sözün əvvəlində tək qaldığı üçün onu sətirdən sətirə keçirmək mümkün deyil. Emin sözündə E saiti,
Amil sözündə A saiti, sözün əvvəlində tək sait olaraq qaldığı üçün onu sətirdən sətirə keçirmək olmaz. Təbii sözündə isə, deməli, təbii sözünü sətirdən sətirə keçirmək mümkündür. Lakin onun son saiti, burada tək qalan İ saitini sətirdən sətirə keçirmək olmaz. Yəni sözdəki, məsələn, təbii formasına keçirmək olur, lakin İ-ni sətirdən sətirə keçirmək olmaz. Y variantı doğrudur. Bizdən keçirmək olar soruşur. Təbiini də sətirdən sətirə keçirmək olar yəni. 5-ci sualımıza baxaq. Deyir, sıralardan birində bütün düzəltmə sözlərin kökü isimdir. Variantlarımıza baxaq. Deməli, təlaşla sözündə sözün kökü təlaşdır. La burada sifət düzəldən leksik şəkilçidir. Qanamaq sözündə isə sözün kökü qan, a feil düzəldən leksik şəkilçi, maq isə məsdər şəkilçisidir. Deməli, təlaşla sözünün kökü təlaş isimdir. Qanamaq sözündə kökü qan isimdir. Bizdən də düzəltmə sözlərin kökü isim olan variantı istəyir. Deməli, A variantımız doğrudur. Digər variantlarımıza baxaq. Gözləmək sözündə sözün kökü gözdür. Lə burada leksik şəkilçi, mək məsdər şəkilçisidir. Yazdırmaq sözündə sözün kökü yazmaq feilidir. Dır leksik, maq isə qrammatik şəkilçidir. Deməli, gözləmək sözündə sözün kökü isim olsa da, lakin yazdırmaq sözündə sözün kökü feil olduğu üçün B variantımız yanlışdır. Askı sözündə sözün kökü asmaq feili, qı, isim düzəldən leksik şəkilçidir. Sarsıntı sözü isə, ümumiyyətlə, sarsıntı və dağıntı sözləri düzəltmə söz deyil. Bu sözlər sadə sözlərdir. Məsələn, bizim dilimizdə sarsmaq sözü olmadığı üçün, feili olmadığı üçün bu söz sadə sözdür. Buna görə C variantı da yanlışdır. Qaçmaq sözündə sözün kökü qaç feildir. Maq burada qrammatik məsdər şəkilçisidir. Otarmaq sözündə isə sözün kökü ot. Otar feil düzəldən leksik şəkilçisi, maq məsdər qrammatik şəkilçidir. Qaçmaq sözünə görə D variantı da yanlışdır. Üzləşmə sözündə sözün kökü üz. Üzlə sözü yoxdur. Burada ləş leksik şəkilçidir. Mək məsdər şəkilçidir. Gördüyümüz kimi sözün kökü isimdir. Barışmaq sözündə isə sözün kökü barış, nəyət, barış deyil. Iq isə qrammatik, leksik şəkilçi olduğu üçün barış sözünə görə Y variantı da yanlışdır. 6-cı sualımıza baxaq, deyir, eyni köklü sözlər olan bəndi müəyyən edin. Xatırlayaq ki, eyni köklü sözlərin kökləri hökmən eyni mənada olmalıdır və mütləq leksik şəkilçi iştirak etməlidir. İndi variantlarımıza baxaq. Deməli, A variantında sarıqlı sözün kökü sarmaq feildir. Sarı nə et? Feil düzəldən leksik şəkilçi, Q isim düzəldən leksik şəkilçi, L isə sifət düzəldən leksik şəkilçidir. Sarsıntı sözü sadə sözdür. Yəni, ümumiyyətlə, sarsıntı və dağıntı sözləri sadə sözlərdir. Sarğı sözündə isə sözün kökü sarmaq feili, qı isə isim düzəldən leksik şəkilçidir. Deməli, A variantımız sarsıntı sözünə görə yanlışdır. B variantında deməli, sözün kökü dağ isimdir. Lıq sifət düzəldən leksik şəkilçidir. Dağda sözündə sözün kökü dağ isim. Dağ qrammatik şəkilçidir. Dağıntı sözü isə, xatırlayaq ki, dağıntı və sarsıntı sözləri sadədir. Deməli, həm dağıntı sözünə görə, həm də dağda sözündəki qrammatik şəkilçiyə görə B variantı yanlışdır. C variantında sözün kökü göz isimdir. Lük burada isim düzəldən leksik şəkilçidir. Gözcük sözündə sözün kökü göz isim. Gözcük sözündə, deməli, cük isə burada leksik şəkilçidir. Gözləmək sözündə sözün kökü göz isim, lə, deməli, feil düzəldən leksik şəkilçi, mək isə məsdər şəkilçisidir. Deməli, gördüyümüz kimi, göz sözü hər üçün də sözün kökü eynidir və leksik göstəricilər də iştirak etdiyi üçün C variantımız doğrudur. Digər variantlara da baxaq. Deməli, bağımız sözündəki sözün kökü bağ isimdir. Qımız burada qrammatik şəkilçidir. Bağlardakı sözündəki bağ, isim, lar, cəm şəkilçisi, dakı isə sifət düzəldən leksik şəkilçidir. Bağlı sözündə isə sözün kökü bağ isim, la isə feil düzəldən leksik şəkilçidir.
Lakin bağımız sözündeki ımız şəkilçisi qramatik olduğu üçün B variantı yanlışdır. Deməli, E variantına baxaq. İşlərimiz sözündeki sözün kökü iş, isim, lər qramatik, imiz qramatik şəkilçidir. İşlədiyi sözündə sözün kökü is, iş, isimdir. İşlə nə et, feil düzəldən şəkilçi, işlədiyi. İşçilər sözündə isə sözün kökü iş, çi isim düzəldən leksik şəkilçi, lər isə cəm qramatik şəkilçidir. İşlərimiz sözünə görə, işlərimiz sözündə, yəni leksik şəkilçi işləb etmədiyi üçün Y variantı da yanlışdır. Keçək 7-ci sualımıza. Deməli, 7-ci sualda bizə deyir ki, meydançadakılar sözünün başlanğıc formasını müəyyən edin. Sözün başlanğıc forması axırıncı leksik şəkilçi də daxil olmaqla qramatik şəkilçiyə qədər olan hissəsidir. Baxaq, deməli, meydança sözündə sözün kökü meydan, ça leksik, dakı leksik, lar qramatik şəkilçidir. Deməli, axırıncı leksik şəkilçiyə qədər meydançadakı sözü sözün başlanğıc formasıdır. Deməli, o da D variantındadır. Deməli, sözün başlanğıc forması meydançadakı sözüdür. 8-ci suala baxaq. Deyir, kök, 3 leksik, 1 qramatik şəkilçidən olan, deməli, ibarət olan söz hansı variantdadır? Sözlərimizi kök və şəkilçiyə ayıraq. Deməli, A variantında sözün kökü vətən isimdir. Daş isim düzəldən leksik şəkilçidir. Lıq isim düzəldən leksik şəkilçidir. Imız qramatik, dan qramatik çıxışlı xalq şəkilçidir. B variantında sözün kökü gözəl sifətdir. Lik leksik şəkilçidir. Lər qramatik, dən çıxışlı xalq şəkilçisi qramatik, dir qramatik şəkilçidir. Deməli, A variantında 2 leksik, 2 qramatik şəkilçi var. B variantında isə 1 leksik, 3 qramatik şəkilçi var. Bizdən isə 3 leksik, 1 qramatik şəkilçi istəyir. Deməli, bu variantlarımız yanlışdır. Digər variantlara baxaq. Fərqləndirilmişdir sözündə sözün kökü fərq. Lən, deməli, feil düzəldən leksik şəkilçidir. Fərqləndir, nə et? Feil düzəldən leksik şəkilçi, fərqləndirir leksik şəkilçi, miş qramatik, dir qramatik şəkilçidir. Burada 3 leksik, 2 qramatik şəkilçi var. Buna görə C variantı da yanlışdır. Dözümsüzlüyümüz sözündə sözün kökü dözmək feilidir. Üm leksik şəkilçi, süz leksik şəkilçi, lük, deməli isim düzəldən leksik şəkilçi, ümüz isə qramatik şəkilçidir. Bizdən də 3 kök, 3 leksik və 1 qramatik şəkilçinin olduğu variantı istəyir. Deməli, D variantı doğru cavabdır. Y variantına da baxaq. Deməli, qənddandakılar sözündəki sözün kökü qənd isim, dan isim düzəldən leksik şəkilçi, dakı leksik şəkilçi, sifət düzəldən var isə qramatik şəkilçi. Burada da 2 leksik, 1 qramatik şəkilçi iştirak etdiyi üçün Y variantı da yanlışdır. 9-cu suala baxaq. Deyir, sifətlərdən ibarət olan antonim cərgəni müəyyən edin. Variantlara baxaq. Deməli, böyük kiçik sözü bir-biri ilə antonimdir və hər ikisi sifətdir. Ağqara sözü də antonimdir və hər ikisi sifətdir. Nikbin, bədbin sözü də bir-biri ilə antonimdir və hər ikisi də sifətdir. Deməli, A variantımız doğru cavabdır. Digər variantlara da baxaq. Deməli, sülh və müharibə sözləri bir-biri ilə antonim olsa da, lakin sülh və müharibə sözü isimdir. Kiçik balaca sözü, kiçik və balaca sözləri bir-biri ilə antonim yox, sinonimdir. Və açmaq, bağlamaq sözü isə bir-biri ilə antonim olsa da feildir. Buna görə B variantı yanlışdır. Sevinç, kədər sözləri bəli bir-biri ilə antonimdir, lakin bu sözlər sifət yox, isimdir. Az çox sözü sifətdir, əks mənalı sözlərdir, yəni antonimdir. Yaxşı yaman sözü isə bir-biri ilə antonim olsalar da sevinç kədər sözü isim olduğu üçün C variantı yanlışdır. Deməli, qazılı qazsız sözü, bunlar bir-biri ilə antonim deyil, yəni inkarlıq şəkilçisi vasitəsilə düzəldiyi üçün antonim götürə bilməz. Əks mənalı olsa da, yəni antonim deyil. Böyük kiçik sözü, deməli, bir-biri ilə antonimdir və sifətdir. Lakin gecə-gündüz sözü
Antonim olsalar da isim olduğu için D variantı da yanlışdır. Y variantına baxaq. Dolu boş sözü, bəli, həm sifətdə, həm də bir-biri ilə antonimdir. Qəm qüssə sözü antonim yox, yaxın mənalı sözlərdir, yəni sinonimdir. Dərd ələm sözü isə bir-biri ilə yaxın mənalı sözlərdir, yəni antonim deyil, həm də isimdir. Y variantımız da yanlışdır. 10-cu suala baxaq. Deyir ki, ana haqqı ödənilməyən varlıqdır cümləsində. Ana sözü ismin hansı halındadır? Deməli, varlıqdır. Kim? Ana. Ana haqqı ödənilməyən varlıqdır. Burada ilk öncə biz yəni, sözü ana haqqı olan hissəsini görən kimi sözün ardını oxumayıb belə ana haqqının yerlik hal, ikinci növ təyin söz birləşməsi olduğunu düşünə bilərik. Lakin sözü axıra qədər oxumaq lazımdır, məzmuna diqqət etmək lazımdır. Ana haqqı ödənilməyən varlıqdır. Burada gördüyümüz kimi ana sözü adlıq halda işlənib, C variantıdır cavab. 11-ci suala baxaq, deyir, yandırıcı isti birləşməsinin aslı tərəfi ilə bağlı, yəni yandırıcı sözü ilə bağlı yanlış fikri müəyyən edin. Variantlara baxaq. Deməli, A variantında deyir, feildən düzəlmiş sifətdir. Feildən düzəlmiş. Deməli, feildən düzəlmiş deyirsə, axırıncı leksik şəkilçidən əvvələ baxmalıyıq. Sözün kökü yandır, yandır, nəyid, yandırıcı. Deməli, axırıncı leksik şəkilçidən əvvələ baxdıqda yandır, bəli, feildən düzəlmiş sifətdir, yandırıcı isə sifətdir. Deməli, yanlış fikir deyir bizə, A variantı doğru olduğu üçün götürmürük. Sözdə iki leksik şəkilçi işlənib, bəli, yandır və ıcı şəkilçiləri leksikdir. Bu da doğrudur, bizdən yanlışı istəyir. Deyir, kökü isimdir. Yandırıcı, xeyr, burada sözün kökü yanmaq feilidir, yəni isim deyil. Ona görə C variantı yanlışdır, bizdən də yanlış istəyir. Biz digər variantlarımıza da baxaq, deyir, başlanğıc formasında verilmişdir. Yandırıcı sözü, axırıncı leksik şəkilçi də daxil olmaqla götürürük başlanğıc formanı və yandırıcı sözü də bəli, başlanğıc formasında verilmişdir. Sifətdir, isti, necə isti, yandırıcı isti. Bəli, sifətdir, buna görə də bu variantlar doğrudur, bizdən də yanlış istəyir. Doğru variantımız C variantıdır. 12-ci sualımıza baxaq, deyir ki, nümunələrdə altından xətt çəkilmiş sözlərin ardıcılıqla hansı nitq hissəsinə aid olduğunu müəyyən edin. Deməli, qabaq burada mən yaşamışam, əvvəl burada mən yaşamışam. Yəni, burada qabaq sözü zərfdir, zaman zərfidir. Yəni, birincisi zərf, ikincisi deyir, o ilk dəfə idi ki, qabaq aşı yeyirdi. Qabaq aşı burada qabaq tərəvəz mənasında işlənmişdir, yəni isimdir. Hər kəsdən qabaq lalə diləndi, yəni hər kəsdən öncə, hər kəsdən əvvəl lalə diləndi. Burada isə qabaq qoşmadır. Ardıcılıqla baxsaq, deməli, zərf, isim və qoşma o variantda A variantındadır. Deməli, doğru variantımız A variantıdır. 13-cü sualımıza keçək. Deyir, mürəkkəb adlardan hansı yanlış yazılmışdır? Variantlara baxaq. Deməli, sakit okyan sözündən, ümumiyyətlə, okyan, çay, dəniz, göl, bu sözlərin özü adı böyüklə yazılır, lakin sözün özü isə kiçiklə yazılır. Yəni, bizdən yanlış istəyir, A variantı doğrudur. Azərbaycan Respublikası, Respublika, Muxtar Respublika və s. bu kimi sözlər hər biri böyüklə yazılmalıdır. Deməli, B variantı da doğrudur. Şəki İcra Hakimiyyəti, müəyyən dövlət idarələri böyük hərflə yazılmalıdır. Yəni, buna görə C variantı da doğrudur. Əziz Dost romanı, bədii əsərlər, balet, kino və s. bu kimi sözlərin özü dırnaq içində yazılan hissəsi böyüklə yazılsa da, sözün özü kiçiklə yazılır. Buna görə D variantı da yanlışdır. Orta paleolit dövründə isə orta paleolit hissəsi böyüklə, dövrü sözü isə kiçiklə yazılmalıdır. Buna görə Y variantı yanlışdır. Bizdən də mürəkkəb adlardan yanlış olanını seçməyimizi istəyir. Deməli, cavab Y variantıdır. 14-cü sualımıza baxaq, deyir, hansı cümlədə şəxs əvəzliyi yerli hal şəkilçisi qəbul edib? Baxaq, deməli, A variantında deyir, sizə etdiyim təkliflə razısınızmı?
Burada şəxs əvəzliyi sizədir. Buradakı əl şəkilçisi yönlü hal şəkilçisidir. Ona görə A variantı yanlışdır. Mənim məqsədim bir çiçək yox, bahar yaratmaqdır. Burada mənim sözündə şəxs əvəzliyi mənimdir və buradakı im şəkilçisi yəli hal şəkilçisidir. Bizdən də şəxs əvəzinin yəli hal şəkilçisi qəbul etdiyi variantı istəyir. Deməli, B variantımız doğru cavabdır. Ondakı kitabların çoxu qədimdir. Buradakı şəxs əvəzliyi ondakı sözüdür. Burada yəni sözə heç bir hal şəkilçisi artırılmayıb. Ona görə C variantı da yanlışdır. Biz gecə onlarda qaldıq. Burada şəxs əvəzliyi onlardadır. Onlarda sözünə artırılan da şəkilçisi isə yerli hal şəkilçisidir. Bu sirri səndən savayı heç kəsə açmamışam. Burada şəxs əvəzliyi səndən sözüdür. Dən şəkilçisi isə çıxışlı hal şəkilçisidir. Ona görə bu variantlarımız da yanlışdır. 15-ci sualımıza baxaq. Deməli, 15-də deyir cümlələrdən birində altından xətt çəkilmiş sözü iki köməkçinin hissəsi kimi düşünmək olar. Durğu işarələri buraxılmışdır. Variantlarımıza baxaq. Deməli, A variantında deyir, məni heç kəs anlamadı, ancaq sən anladın. Burada ancaq sözünü həm bağlayıcı kimi, həm də ədat kimi düşünmək olar. Məsələn, məni heç kəs anlamadı, amma sən anladın. Bir də düşünmək olar ki, məni heç kəs anlamadı, təkcə sən anladın. Yəni, gördüyümüz kimi, iki köməkçinin hissəsi kimi düşünmək olur. Ona görə də doğru variantımız A variantıdır. Deyir, sən ki, amalından dönən deyildin. Buradakı iki qüvvətləndirici ədatıdır. Bunu yəni, digər mənada düşünmək mümkün deyil. Ona görə B variantı yanlışdır. Bircə kitab aldım. Deməli, buradakı bircə kitab aldım sözünü belə düşünmək olar ki, bir say C ədatdır. Məsələn, bircə kitab aldım və yaxud da ikicə kitab aldım. Bir də ki, bircə kitab aldım, yalnız kitab aldım. Belə də düşünmək olar. Lakin hər ikisində də ədat kimi düşünmək olur. Yəni, başqa köməkçinin hissəsi kimi düşünmək olmur. Ona görə C variantı da yanlışdır. Tez-tez oxuda. Buradakı daha qüvvətləndirici ədatıdır. Yəni, bağlayıcı kimi bunu düşünmək olmaz. Ona görə D variantı da yanlışdır. Düzü mən səni belə bilməzdim. Buradakı düzü sözü də modal sözdür. Bunu digər köməkçinin hissələri kimi düşünmək mümkün deyil. Ona görə D variantı da yanlışdır. 16-cı sualımıza baxaq. Deməli, 16-cı sualda deyir ki, sifət üstə gəl, isim sxeminə uyğun gələn söz birləşməsi hansı cümlədə işlənir? Cümlələrimizə baxaq. Deməli, deyir, təmkinlə hərəkət edən Əlixan məqsədinə çatdı. Burada söz birləşməsi təmkinlə hərəkət edən feili sifət, deməli, təmkinlə isə zərfdir. Yəni, bu sxemə uyğun gəlmir gördüyümüz kimi. Şirin söhbətlər üçün çox darıxmışam. Burada söz birləşməsi şirin söhbətlərdir. Söhbət isimdir, şirin isə sifətdir. Yəni, bizdən də sifət üstə gəl, isim sxeminə uyğun gələn söz birləşməsini istəyir. Deməli, B variantı uyğun gəlir. Ona görə doğru variantımız B variantıdır. Xörəklərin ətri insanı bihuş edirdi. Burada söz birləşməsi xörəklərin ətridir. Bu, üçüncü növ təyin söz birləşməsidir və hər iki tərəf isimdir. Ona görə C variantı da yanlışdır. Anasının sözünü bir daha xatırladı. Burada isə söz birləşməsi anasının sözünü birləşməsidir. Deməli, hər iki tərəfi isimdir, ona görə D variantımız da yanlışdır. Səlim 5-ci sinifdə oxuyurdu. Burada isə söz birləşməsi 5-ci sinifdir. 5-ci say, sinif isə isimdir. Yəni, sxemimizə gördüyümüz kimi uyğun gəlmir. Deməli, E variantı da yanlışdır. 17-ci sualımıza baxaq. Deməli, 17-ci sualda deyir, hansı cümlədə sifət ismi sualına cavab verir? Sifət nə zaman ismin sualına cavab verir? Sifət isimləşəndə, ismin xüsusiyyətlərini qəbul edəndə, yəni cəmlənəndə, mənsubə şəkilçisi qəbul edə bilir, cəmlənə bilir, ondan sonra hal şəkilçisi qəbul edə bilir. İndi variantlarımıza baxaq. Deməli, deyir, balaca qızcığaz çox qorxmuşdu. Burada sifət balaca sözüdür. Balaca qızcığaz, necə qızcığaz? Deməli, gördüyümüz kimi ismin yox, sifətin sualına cavab verir. Ona görə A variantı yanlışdır. Sənin soyuq əllərin qəlbimi isidir. Burada sifət soyuq sözüdür. Necə əllərin? Soyuq əllərin. Yəni, sifətin sualına cavab verir, ismin sualına cavab vermir. Ona görə B variantı da yanlışdır.
Solğun simasına təbəssüm qondu. Necə simasına? Solğun simasına. Gördüyümüz kimi burada da ismin yox, sifətin sualına cavab verir. Ötəri nəzərlərlə ətrafı süzdü. Necə nəzərlərlə? Ötəri nəzərlərlə. Burada da sifətin yox, ismin sualına cavab verir. Qocaların nəzəri televiziyadaydı. Qoca sözü sifətdir. Burada qoca sözü isimləşmiş və sifətin xüsusiyyətlərini daşımışdır. Var və ın şəkildisi qəbul etmişdir. Və kimin qocaların? Gördüyümüz kimi ismin sualına cavab verir. Ona görə də Y variantı doğrudur. Bizdən də sifət ismin sualına cavab verdiyi variantı istəyir. 18-ci sual deyil. Səmada batmaqda olan günəşin qıpqırmızı son işıqları ərməkdə idi cümləsinin sintaktik təhlili hansı variantda təqdim olun? Cümləmizi sintaktik təhlil edək. Deməli, ərməkdə idi nə? Günəşin qıpqırmızı son işıqları. Deməli, hansı günəşin səmada batmaqda olan? Bu da təyindir. Deməli, sxemimiz təyin müddada xəbər sxeminə uyğun gəlir. Təyin müddada xəbər də B variantındadır. Doğru cavab B variantıdır. 19-cu sualımıza baxaq. Deyir, qarşılaşmayacaqlar feili haqqında yazılan fikirlərdən hansı doğrudur? Variantlarımıza baxaq. Deməli, deyir, sözdə bir leksik, iki qrammatik şəkilçi var. Deməli, sözü kök və şəkilçi ayıraq. Sözün kökü qarşı. Qarşıla nə et? Qarşılaş. Ma inkişar şəkilçisi. Acaq qrammatik şəkilçi. Lar cəm şəkilçisi qrammatik şəkilçisidir. Deməli, gördüyümüz kimi sözdə bir yox, iki leksik və üç qrammatik şəkilçi var. Ona görə A variantı yanlışdır. Üçüncü şəxsin təkindədir. Qarşılaşmayacaqlar. Kim? Onlar. Yəni, üçüncü şəxsin təkində yox, cəmində olduğu üçün B variantımız da yanlışdır. Sözün başlanğıc forması acaq şəkilçisinə qədər olan hissədir. Deməli, sözün başlanğıc forması axırıncı leksik şəkilçi də daxil olmaqla qrammatik şəkilçiyə qədər olan hissəsidir. Deməli, qarşılaşmayacaqlar sözün isə başlanğıc forması qarşılaş hissəsidir. Ona görə C variantımız da yanlışdır. Deyilişi ilə yazılışı fərqlənir. Deməli, qarşılaşmayacaqlar sözünün deməli, deyilişi... Qarşılaşmayacaqlar formasında tələffüz olunur. Ona görə də deməli deyilişi və yazılışı fərqli tələffüz olunduğu üçün D variantımız doğrudur. Qeyri-qəti gələcək zamanda işlənmişdir. Deməli, bildiyimiz kimi qeyri-qəti gələcək zaman şəkilçisi R-R şəkilçisidir. Burada isə qarşılaşmayacaqlar acaq qəti gələcək zaman şəkilçisidir. Ona görə də D variantımız yanlışdır. İndi isə 20-ci sualımıza baxaq. Deyir, Adilin ən böyük məqsədini onun atası reallaşdırdı cümləsində söz birləşmələri ilə ifadə olunmuş cümlə üzvlərini müəyyən edin. Deməli, baxaq, burada reallaşdırdı ki, onun atası mübtəda nəyi reallaşdırdı? Adilin ən böyük məqsədini. Gördüyümüz kimi söz birləşmələri tamamlıq və mübtədadır. İkinci növ təyin söz birləşməsi, üçüncü növ təyin söz birləşməsi, burada isə yenə üçüncü növ təyin söz birləşməsidir. Deməli, cavab tamamlıq və mübtəda olmalıdır. Doğru variantımız C variantıdır. 21-ci suala baxaq, deyir, sadə cümləni müəyyən edin. Cümlələrimizi oxuyaq və müəyyənləşdirək. Deməli, deyir, müəllim şeir oxuyur. Oxuyur ki, müəllim. Şagirdlər isə böyük maraqla dinləyirlər. Dinləyirlər ki, şagirdlər. Gördüyümüz kimi, iki mübtəda, iki xəbər var. Deməli, bu cümlə sadə yox, mürəkkəb cümlədir. A variantı yanlışdır. Hamıya məlumdur ki, Qarabağ Azərbaycanın ürəyidir. Burada iki bağlayıcısı var, yəni tabeli mürəkkəb cümlədir. Tabeli mürəkkəb cümlədə heç mübtədaya və xəbərə diqqət etmək lazım deyil. İki varsa, deməli, tabeli mürəkkəb cümlədir. Ona görə bu variantımız da yanlışdır. Neçə gün dağları gəzdik? Gəzdik. Ürəyimiz bu yerlərin saf havası ilə rahatlaşdı. Rahatlaşdı nə? Ürəyimiz.
Deməli, bu cümləmiz də mürəkkəb cümlədir. Mübtədası neçə gün bu dağları gəzdik, biz gəzdik. Yəni, bu cümləmiz də mürəkkəb cümlədir. Bizdən sadə cümləni istəyir. Aydan dərsini oxudu. Oxudu kim? Aydan. Çalışmalarını yazdı. Kim? Aydan. Həm də bir neçə əlavə məsələ də həll etdi. Deməli, kim? Aydan. Xəbərlərimizin üçü də bir mübtədaya, Aydan mübtədasına aiddir. Buna görə bu cümləmiz sadə cümlədir. Bizdən də sadə cümləni müəyyən edin deyir. Deməli, D variantı doğrudur. Gün çıxdı. Çıxdı nə gün? Təbiət sanki yuxudan oyandı. Oyandı nə? Təbiət. İki mübtəda, iki xəbərimiz var. Bu cümləmiz də mürəkkəb yox, sadə yox, mürəkkəb cümlədir. Ona görə G variantı da yanlışdır. 22-ci suala baxaq. Deyir, yaxın mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb sözlər cərgəsini müəyyən edin. Baxaq. Deməli, pis, yaxşı, yaxın mənalı yox, əks mənalı sözlərin birləşməsindən yaranmışdır. Alış-veriş də əks mənalı sözdür. Balcaboy sözü isə müxtəlif mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb sözdür. Deməli, bu variantımız yanlışdır. Ucsuz-bucaqsız bəli bir-birinə yaxın mənalı sözdür. Gedər gəlməz, lakin əks mənalı, az-çox sözü də əks mənalı olduğu üçün B variantımız da yanlışdır. Ağıllı-kamallı yaxın mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb sözdür. Dinməz-söyləməz də yaxın mənalı sözlərin birləşməsindən yaranıb. Ölüm-itim sözü də eyni ilə yaxın mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb sözdür. Deməli, C variantımız doğrudur. Qalxana bənzər sözü müxtəlif mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb sözdür. Soyuqqanlı sözü də, müxtəlif rəngli sözü də müxtəlif mənalı sözlərin birləşməsindən yaranmışdır. Ona görə D variantı yanlışdır. Fabrik, zavod yaxın mənalı sözlərin birləşməsindən, kafe, restoran yaxın mənalı sözlərin birləşməsindən yaranmışdır. Lakin ucdan tutma sözü müxtəlif mənalı sözlərin birləşməsindən yaranan mürəkkəb söz olduğu üçün E variantı da yanlışdır. 23-cü sual mətn sualıdır. Deyir, mətnin məzmununa əsasən cümlələrin düzgün ardıcılığını müəyyən edin. İlan qədim zamanlarda tibb elminin diqqət mərkəzində olmuşdu. Deməli, ilanın simvola çevrilməsində bir çox əfsanələrin də rolu vardı. İlan haqqında ən məşhur əfsanə Gigeya və Asklepios haqqında olandı. Deməli, doğru ardıcılığımız 1, 3, 2 ardıcılığıdır. C variantımız doğrudur. 24-cü sualımıza baxaq. 24-cü sual da mətn sualıdır. Deyir, mətnində altından xətt çəkilmiş sözlərin sinonimlərini ardıcılıqla verildiyi variantı seçin. Bir məmləkətdə xeyirxah və ədalətli hökmdar yaşayırdı. Bu hökmdar vətənini çox sevirdi. Daim xalqı üçün faydalı işlər görər, hər zaman insanların rahatlığı üçün çalışardı. Bir gün hökmdar öz sarayından şəhərin ən ucqar nöqtəsinə qədər geniş bir yol salmaq tapşırığı verdi. Burada altından xətt çəkilmiş sözlərin sinonimlərini ardıcılıqla istəyir. Variantlara baxaq. Deməli, A variantında diyar sözü məmləkət sözünün sinonimi ola bilər, bəli. Rəhimdil sözü xeyirxah sözü ilə sinonimdir. Padişah sözü hökmdar sözü ilə. Ucqar sözü isə uzaq sözü ilə sinonimdir. Doğru ardıcılıqla da verilmişdir. Deməli, doğru variantımız A variantıdır. 25-ci sualımız da mətn sualıdır. Deyir, mətnə əsasən hansı hökm yanlışdır? Mətnimizi oxuyaq. Deyir, ünsiyyət dedikdə ilk növbədə deyil, sözlər və danışıq tərzi başa düşülür. Sosial psixologiya sayəsində aparılan tədqiqatlar isə uğurlu münasibətdə sözsüz informasiyaların sözlə verilən informasiyalardan daha təsirli olduğunu göstərir. Qarşılıqlı münasibətdə sözlər 10%, səs tonu 30%, bədən dili isə 60% rol oynayır. Ancaq bədən dili ilə verdiyimiz informasiyalar bir halda bizə uğur gətirsə də, başqa halda bizim işimizə, deməli, işimizə mani ola bilər. Variantları oxuyaq, yanlış hökmü istəyir. Deyir, sözlər, səs tonu, bədən dili qarşılıqlı münasibətdə 100% rol oynayır. Deməli, sözlər 10%, səs tonu 30%, bədən dili isə 60% rol oynayır. Bunlar ümumilikdə 100% rol oynayır. Deməli, A variantı doğru hökmdür. Bizdən yanlış istəyir. Uğurlu münasibətdə sözsüz informasiyanın təsirli rolu vardır.
Deyir ki, sosial psixologiya sahəsində aparılan tədqiqatlar isə oğurlu münasibətdə sözsüz informasiyaların sözlə verilən informasiyalardan daha təsirli olduğunu göstərir. Bəli, deməli, sözsüz informasiyaların uğurlu münasibətdə təsiri vardır. B variantımız da doğru hökmdür, bizdən yanlış istəyir. Dil, sözlər və danışıq tərzi ünsiyyət üçün ayrılmaz ünsürlərdir. Deyir, ünsiyyət dedikdə ilk növbədə dil, sözlər və danışıq tərzi başa düşülür. Bəli, deməli, dil, sözlər və danışıq tərzi ünsiyyət üçün ayrılmaz ünsürlərdir. C variantımız da doğrudur. Yanlış istəyir. Bədən dili ilə verdiyimiz informasiyalar bizə hər zaman uğur qazandırır. Deməli, baxaq deyir, ancaq bədən dili ilə verdiyimiz informasiyalar bir halda bizə uğur gətirsə də, başqa halda işimizə mane ola bilər. Deməli, bizə hər zaman uğur gətirmir, bizə başqalarda mane də ola bilər. Ona görə D variantı yanlış hökmdür. Bizdən də yanlış hökmü istəyir. Cavabımız D variantıdır. Qarşılıqlı münasibətdə ən böyük rolu bədən dili oynayır. Deməli, baxaq, deyir ki, qarşılıqlı münasibətdə sözlər 10%, səs tonu 30%, bədən dili isə 60% rol oynayır. Deməli, ən çox rolu 60% bədən dili oynayır. Buna görə E variantımız da doğru hökmdür. Bu günlük bu qədər. Növbəti videolarımızda görüşənə qədər videomuzu sona qədər izləməyi və bəyənməyi unutmayın. Hələlik!